Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Təcili. Türkiyə və Azərbaycan orduları birlikdə hücuma keçəcək Ermənistanda vəziyyət gərginləşdi. Ukraynadakı hərbi hərəkətlər birbaşa Ermənistan və Qarabağa təsir edəcək. Musavat.com erməni mediasına istinadən xəbər verir ki, bu barədə Ermənistan parlamentinin deputatı Andranik Tsevanyan öz Facebook səhifəsində yazıb. Andranik Tsevanyan bunu öz statusunda Ukrayna qambiti adlandırıb. Azərbaycan və Türkiyə-Ukrayna hadisələrini diqqətlə izləyir və hazırlaşır. Məhz hücuma hazırlaşırlar. Hansı istiqamətə deməyə ehtiyac varmı deyə yazıda qeyd olunub. Bəs Ermənistanda? Ermənistanda daha çox faciəvi qeyri-ciddilik, cinayətkarcasına hərəkətsizlik və qeyri-adekvatlıq hökm sürür deyə erməni siyasətçi bildirib.